Naxçıvan qarnizonu qoşunlarında 2020-ci tədris ilinin ikinci tədris dövrünün başlanması ilə əlaqədar bütün hərbi hissələrdə şəxsi heyətə sıra baxışı keçirilib. Bölmələrin maddi tədris bazası və tam təchizatı yoxlanıb. Müdafiə Nazirliyinin məlumatına görə tədbirlərdə tədris dövrü üçün əsas məqsəd və vəzifələr çatdırılaraq qoşunların bir mərkəzdən idarə olmasının təkmilləşdirilməsi və uzlaşmış fəaliyyətə nail olunması məqsədi ilə məşğələ və təlimlər davamlı keçiriləcək. Birləşmə və hissələrdə təntənəli keçidlərdən sonra Naxçıvan qarnizonu qoşunlarının qarşılıqlı əlaqələndirilməsi məqsədi ilə yeni tədris dövrünün ilk məşğələlərinin keçirilməsinə başlanıb. Bölmələrdə döyüş hesabatı və tapşırıqlar dəqiqləşdirilir. Qoşunlar döyüş hazırlığı üzrə sutkanın gecə və gündüz vaxtlarında bölmələr tərkibində həyəcan siqnalı ilə məşq etdirilir.